Viyanada fəaliyyət göstərən Azərbaycan Mədəniyyət Mərkəzində Novruz bayramına həsr olunmuş tədbir keçirilib. Azərbaycan Mədəniyyət Mərkəzinin rəhbəri Leyla Qasımova baharın müjdəçisi olan Novruz bayramı haqqında qonaqlara məlumat verib. O bildirib ki, Novruz Azərbaycan xalqının ən qədim və əziz bayramı kimi bir sıra özünə məxsus adət-ənənələrə malikdir. Elə bu səbəbdəndir ki, Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevan səyləri nəticəsində xalqımızın bu əziz bayramı 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. 2010-cu ildə isə BMT Baş Məclisi 21 mart tarixini Beynəlxalq Novruz günü elan edib. 2011-ci ildə isə ATƏT-in Viyanada yerləşən baş katibliyi Novruzu rəsmi bayramlar təqviminə daxil edib. Sonra tədbir musiqi proqramı ilə davam edib. Sevda Cəfərova, Elgün Müftəli, Əfqan Poladlı, Azərtac, Viyana.